qədim əşyalar, saxsı qablar, qılınç, xalçalar və samavar. Bura çay evi yox, sanki tarix muzeyidir. Bərdə rayonunda yerləşən bu çay evindəki mənzərəni görüb heyran olmamaq mümkün deyil. Çay ocağındakı hər bir əşyanın varlığında mənəvi zənginlik özünü göstərir. Pulsuz olduğu üçün hamının marağına səbəb olan muzeyə bənzər çay evində şəkil çəkdirənlər daha çoxdur. Yerli və xarici qonaqların üst tutduğu bu məkana ətraf rayonlardan da çox adam gəlir. Azərbaycanın musiqi karifeylərinin vallarının əşyalar arasında yer alması məkanı xüsusilə cəlb edicidir. Divarlardan asılmış 50-60-cı illərin fotoları da olduqca maraqlı görünür. Nə varsa xoşa gələndir, maraqlıdır, düşündürücüdür. Bu sehirli məkana gələnlər də az deyil. Məkanın sahibi bildirir ki, buranı sakitliyinə görə seçənlər çoxdur. Domino nərtaxta olmadığına görə burada sakitlik olur. Əvəzində musiqi səsi eşidirlər. Qədim radiolarda, vallarda klassik Azərbaycanın mahnıları, muğamlar səsləndirilir. Qədim əşyaları əldə etmək üçün böyük zəhmət çəkdiyini deyən sahibkar onların böyük hissəsini pulla aldığını bildirir. O belə bir məkanı yaratmaqda pul qazanmaq yox. Əsas istədiyim xalqımın tarixini yaşatmaq, qoruyub saxlamaqdır. Elvin Qudrətov, Şamxal Cəlilovlu, Loğman İsmayılov, Dünya TV.